Bugün sosial şəbəkədə Qazinin döyüldüyünə dair məlumatlar yayılıb. Görüntülərdə Qazinin mühafizə xidmətinin əməkdaşları tərəfindən döyüldüyü iddia edilib. Məsələnin nə dərəcədə həqiqəti əks etdirdiyini öyrənmək üçün Elmi Tədqiqat və Travmatologiya və Ortopediya İnstitutuna sorğu ünvanladı. İnstitutdan OKAZ-ın sorğusuna cavab olaraq bildirilib ki, Qazimiz öz qohumunun müalicəsi ilə bağlı xəstəxanaya müraciət edib. Digər vətəndaşların narazılığına baxmayaraq növbəsiz şəkildə qəbul şöbəsinin müdirinin otağına daxil olub. Vəzifə səlahiyyətlərini yerinə yetirən mühafizəçi ona növbə barədə məlumat vermək istəyib. Lakin bu zaman qazi mühafizəçiyə zərbə vurub. Orada olan şəxslərin köməkliyi ilə qazini sakitləşdirmək mümkün olub. Bununla bağlı aktda tərtib edilib. Eyni zamanda Nəsimi rayon polis bölməsinin əməkdaşları məsələyə baxıb. Mühafizəçinin günahsız olduğu aydınlaşıb. Allah bilir ki, kimisə şofuna harada gizləmişdir. Kimisə şofuna harada gizlənən axranlar. Ki, onlar kimsə şofuna gizləməsələr, onlar bugün burada travmatologiyada axranı verə bilərlər. Qardaşımızın da ki, qazımızın da ki, bir gözü yoxdur. Bir gözünü itirib və bir ayağını itiribdir. Bəli. Haradasa bir saat ulaşıb gözləyirik, bir saat ulaşıb. Hələ ki, Nəbzə Travmatologiya İnstitutunun direktoru, hələ ki, axranların rəisi bizə bir cavab vermir. Bir cavab vermir. Bir saat, bu iki, bir saatdir ki, bir saatdir ki, bir saatdir ki, biz burada direktor tapa bilmirik. Travmatologiya İnstitutunda biz direktor tapa bilmirik ki, görə buranın yiyəsi kimdir? Bəli. Hansı həkimə də yaxınlaşsam, deyir, mən direktor deyiləm, mən nə bilim nə deyiləm. Biz bütün hamısı qaldırlar. Yox, belə bilinməyəcək ki, yorumlarda yazacaq, hanımın nə yəni, protezdir. Sağ ayağı protezdir. Sağ ayağı protezdir. Sağ ayağı protezdir. Bir de gözü, bir de gözünün biri. Gözünün biri. Reisim sağdadır. Bəli. Biz bu institutda nə axranların rəisini tapa bilmirik, tapa bilmirik. Nə də ki, bu institutun bir direktorunu tapa bilmirik ki, söhbət edək.